Kemal Bey'im, Facebook'da son statuslarınızdan biri odur ki, söylemişsiniz ki, az-az efirlere gelirsiniz veya da kefirleri. Sizin ümumiyyətlə bilirsiniz, söylediğiniz şiirler internette, YouTube'da çok bakılan, həddindən artık çok bakış topluyor. Ümumiyyətlə oynadığınız serial da həddindən artık çok reytingli. Bəli, sısı olarak sizin oynadığınız sahneleri səbirsizliklə gözleyenler var. Çok olub. Sevim şəxsən mən. Görürsünüz mü? Zübbiyə xanım. Bəli, yoxa kimi serial. Zübbiyə xanım sizin operaj, bizamımız. Bəli, efirlerden ama bilmirəm, deyini bunu küskün mü deyim, yoxsa ne deyim, adını ne qoyaq? Bilirsiniz, çox danışmayacağım ama qayyəsini deyəcəm fikrimin. Söhbət sırf ondan gedir ki, bir ağırlı çəki qaldıran el dilində ştangist deyirlər. 250 kilo yük qaldıra bilər. 250 kilo yük qaldıra bilər. Onu həmişə çağırırlar, gəl bu 25 gramı ya burada qaldır və gedirsən, bilgi, elm, savad, yetərincə ustadlarımdan öyrəndiyim o qədər şeylər var, o qədər dəyərli bir şeylər var ki, o qədər dəyərli bir nələrsə haqqında mükalimələr irəli sürə bilərəm ki, birdən anlayırsan ki, dəvəni töyə niyə çağırırlar? Bilirsiniz, şeir demək o kimisə şeiridir. Alınır, gözəldir, bəlidir. İndi baxan da, siz də, baxanlar da, siz də deyəsiniz ki, aktyorsunuz da, siz şeir deməlisiniz, ya rol oynamalısınız. Mən bunu sevmirəm. Mən aktyor deyiləm. Mən ziyalıyam. Mən bir məmləkətin ziya mənbəylərindən biriyəm. Bax, elə aktyor deyə bizi salıblar, bax, balaca belə bir dar məkana və bizi eləyiblər aktyor. Sən bundan başqa heç nə deyə bilməzsən. Sən tutaq ki, dünyanın filosoflarından, alimlerinden, değerli insanlarından, Mövlana'dan, kimdən statlar getirmezsen, sen danışabilmezsen, sen aktyorsan, əzbərə çıx, rolu oyuna qutardı getdi. Mən bu münasibətdən yoruluram. Mənə xoş gəlməyən bu münasibət. Ne istəyirsiniz siz? İstədiyim bilmirəm. Mən bana konkret, mənə bir de bu sualı mənim için önemli sizi ne xoşbəxt edər? Bir sənət adamı kimi, bir sənətkar kimi, o deyir sizi ziyalılar bizi izləyirlər hal-hazırda. Bilirsiniz, ümumiyyətlə televiziyada işləyən istəyir, belə deyə, bütün aparıcılarında, o belə deyə də, yaradıcı heyətin də istəyi, daha gözəl verilişlərdir. Şovlar olmalıdır, musiqi olmalıdır, nə bilim, hər şey olmalıdır. Amma bir düşüncədən düşüncəyə söhbətlər də olmalıdır. Gözəl şeir gecələri olmalıdır. Demirəm ki, 4 saat, 5 saat yox, nələrsə olmalıdır. Məsələn, sizin o verilişiniz o xanəndələri yığırdınız da, naneli. Mən televiziyaya baxmıram, amma mən televiziyada oturub hərdən birdən o nanəlidə olan çıxışları istəyir Zakir, müğənni Zakir, istəyir Mir Kamil bir haqqında danışdıq, istəyir Aygün xanım bəylər, istəyir kim adları çəkirəm. O qədər zövq alırdım. Bu dəqiqə oturub baxıram, bura gəlməmişdən qabaq da oturub qulaq asırdım. Təşəkkür edirəm, çox sağ olun. Yəni, inandırım ki, doğrudan da bu Azərbaycan muğam sənəti üçün böyük bir tövbədir, həqiqətən. Bugün bunun dəyəri bilinmir, bilinməyəcək, amma zaman gələcək ki, buna görə sizə minnətdar olacaqlar. Sözün əsr mənası da. Bu işin bir tərəfi. Eynən də savadlı insanların və ya bilgili insanların öz bacarıqlarını, düşüncələrini, elmlərini göstərmək üçün meydan yoxdur. Şov gözəldir. Amma kamillik də şərtdir, elm də şərtdir. Nə qədər gözəl izah elədi fikrinizi. Həqiqətən. Mən onu deyirəm, 250 qaldıra bilməm, 50 qram verilə gələməş gələm. Əslində, Kamran müəllim dediklərində böyük həqiqət var. Yəni, Kamran müəllim onu demək istəyir ki, o meydan və o aparıcılar da yoxdur. Bir nəfərlə iş gedmir. Var, yəni doğrudan həqiqətən var. Üzr istəyirəm, sözünüzü kəsdiyimə görə. Yəni, şəxsən məndə də o var ki, verilişə dəvət alıb bundan əvvəl verilişlərə gedəndə sənətimiz haqqında, gördüyümüz işlər haqqında, mahallarımız haqqında, kliplər haqqında, gələcək konsertlər haqqında o qədər şeylər danışardıq və həvəslənib səhərisi gün bizi yenə dəvət edib bunları soruşacaqlar deyə
çalışırdıq öz üzərimizdə. Amma indi gedib, əgər mən kostyumumdan danışıramsa, deməli, mən həvəsdən düşməliyəm də. Yəni, gəlin belə danışaq. O düzgün deyil. Yəni, bütün verilişlərə və aparıcılara şamil eləmirəm mən sözlərimi. Mən bir məsələyə toxunacağım. Bəli. Bütün həmkarlarımız illərlə bu televiziyada, yəni televiziyalarda çalışan həmkarlarımız var. Ömrünü, gününü, həyatını bu işə sərf ediblər. Bir verilişi əlsəyə gətirmək üçün, hazırlamaq üçün çox zəhmət çəkmək lazımdır. Çox zəhmət çəkmək lazımdır. İndi Kamran müəllim Naneli veriliş haqqında danışdı. Mən o verilişi 7 saat, 6 saat ərzində çəkirdim və 12 sənətkarı... O verilişdən demək olar ki, dünyada danışılır. Bəli. Mən də şahidiyəm. 12 sənətkarı bir araya toplamaq, onların hamısı nazı, kaprizi filan, gözəl abahava ilə bunu 7-8 iliniz olmadı, inşallah davam edəcək. Davam etmək... Amma digər həmkarlarım da həmin o həmkarlarımdır ki, sənin yaradıcılığını, Zülfiyə xanımın, oğlu Babəkin yaradıcılığını, Zülfiyə xanımın özünü deyə bilməli, Zülfiyə xanım illərlə səhnədədir. Kamran müəllimlə ilk dəfə də yaxud da görüşürük və yaxud da bu bizim qəbahətimizdir. Şəxsən mən özü payıma bunu götürürəm. Amma digər və s. sizin sənət dostlarınız ilk gündən həmin aparıcıların verişlərində elə sizin dediyiniz məqamları açıqlaya-açıqlaya verişlər olubdur. Doğru mu? Bu gün isə tamam... Mən demirəm, heç kimi tərəfini də saxlamıram. Mən də sənin kimi bəli müəyyən məqamlar var ki, onları yaşayıram və deyirəm, niyə belə dəyişib hər şey? Mən sənin kimi tam fərqli düşünmürəm. Təxilsiz olub, aynanı. Amma bugün TikTok, bugün Instagram elə sürətlə sizin özünüzün, təkcə səndən getmir də söhbət, həmin o sənətçilərin yaydıqları müəyyən şeylər var ki, tamaşaçı onun davamını görmək istəyir. Səndən getmir söhbət. Qısa bir dənə şey deyim də, aparıcı da, bax, dediyiniz o TikTok'a mövzu verməyə müğənnini dəvət eləyir efirə. Qısa fasilələrdə davam edəcək. Öz sahəsindən danışmır. Qısa fasilə keçək. TikTok'da və yaxud da Instagram'da bu müğənniyə bu sözü dedim, ondan bu cavabı aldım. O trend olsun. Bunlar yıxdı bizim musiqimizi. Keçək.